Dövlət Sərhəd Xidməti tərəfindən bu münasibətlə Vətənə Xidmət Andımız Amalımızdır şüarlı möhtəşəm bayraq yürüşü təşkil edilib. 5 kilometr 100 metr uzunluqda dövlət bayrağımızı irəlidə generallar və zabitlər olmaqla 5000 nəfər heyət çiyinlər üzərində daşıyıblar. Yürüş iştirakçılarının önündə Qarabağ atlarının sərhədçi süvariləri müqəddəs dövlət bayrağımızı başları üzərində ucaldıblar. Yürüş boyu yerləşdirilmiş zirehli döyüş texnikalarında dövlət bayrağının dalğalandırılması, bayrağımızdakı 8 guşəli ulduzu tərənnüm edən 8 helikopterin qrup halında uçuşları tədbiri daha da möhtəşəm edib.